Mayın 28-də Avropa Azərbaycanlıları Konqresinin təşkilatçılığı ilə Niderlandın Osterwijk şəhərində Azərbaycanın müstəqillik günü qeyd edildi. Tədbirdə Osterwijk şəhərinin məri Hans Jansen, Niderlandın milli qəhrəmanı, Medo ləqəbi ilə tanınmış Məmməd Məmmədovun qızı Nancy Dumen və ailə üzvləri, Avropa Azərbaycanlıları Konqresinin prezidenti Səhil Qasımov və Niderlandda fəaliyyət göstərən icmaların rəhbər və üzvləri iştirak ediblər. Tədbir iştirakçıları şəhərdə həm yerlilimizin adına açılmış Məmmədov pad küçəsini və Məmməd Məmmədovun abidəsini ziyarət edərək önünə əklil qoyublar. Tədbirdə həm yerlilərimizlə bərabər Osterwijk şəhərinin sakinləri, Medonu yaxından tanıyan, onunla bir yerdə illərlə işləyən Niderlandlılar iştirak ediblər. Mərasimdə Niderlandın milli geyimində dəvət olunmuş bayraq gildi yasıb və musiqiçilər öz çıxışları ilə Azərbaycanın müstəqillik günündə xüsusi performans göstəriblər. Avropa Azərbaycanlıları Konqresinin və digər icmaların nümayəndələri Niderlandın Amersfoort şəhərinin Loisten qardaşlıq məzarında uyuyan Azərbaycanlı əsgərlərimizin məzarlarını ziyarət edərək onları yad ediblər və Azərbaycanın müstəqillik günündə onların qəbrləri önünə əskil qoyublar. Avropa Azərbaycanlar Konqresinin prezidenti Sahil Qasımov Lois Ten qardaşlıq məzarının şərəf kitabını imzalayıb